Yaşad Fondu şəhidlərin ailə üzvlərinin tibbi ehtiyaclarının ödənilməsi ilə bağlı işləri davam etdirir. Fond şəhid Elfaq Nağıyevin atası Azad Nağıyevin, Eltun Qasımovun atası Vüqar Qasımovun əməliyyat xərclərini qarşılayıb. Şəhid Tural Qarayevin anası Səmaya Qarayeva və həyat yoldaşı Dürdanə Qarayevanın da müalicə və əməliyyat xərcləri təmin ediləcək. Xatırladaq ki, Yaşad Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədilə yaşad.gov.az portalı istifadəyə verilib. Fondun 8110 çağrı mərkəzi də fəaliyyət göstərir.